Lotu qədimdən Bakı lotuları var idi. Ara kəs kəsdi bana! Ara ona baxma oxu elə! Kəsini kəs deyirəm sənə! Ora mən sənə demirəm oxu, ona nə baxsın ara? Eşitmirsən deyirəm kəs kəsini! Sən ölürsən, çaxaram gülləni, oxu elə! O qeyri qanunu ya əsayişi qoruyan bir şey kimi, ya oğru mənasında daşıyır, onun mənası çoxdur. Loto bir cəhətdən, ha, loto yaxşı olaq sayılır ki, yığdığı pulu tək özü yemir, həm ətrafa da kömək edir, həm mecənat kimi də özünü göstərir. Elə lotolar Bakıda da olur. İndi də var o səlif olur, yoxdur mu? Rövşənə görə öldürdülər, heç İstanbulda. Onun da tərəfdarı, Rövşənin də tərəfdarı Moskvada çox idi. Onun adamları gəldi, onu öldürdü. Bu onu öldürmüş, o da bunu öldürdü. Lotu verirlərinə deyir, yəni qeyri-qanunu fəaliyyət göstərən nə deyək, nə bilim, işçilər deyək, nə deyək, nə bilim, belə. Ola bilsən kimdir? Kimdir ki? Çarkov. Kim? Lotu. Lotu. Lotu məncə, yəni biraz bu haqda bilgim azdır. Lotu müəyyən bir qanuna uyğun, yəni illegal işlərlə məşğul olan insanlara deyilir məncə. Hansı lotları tanıyırsınız? Hansı, məsəl üçün, keçən dəfə Instagramda oxudum, Lotu quludu nədir, belə bir insan varmış, rəhmətə gedib. Sonra Rövşən Lənkəranskini tanıyırdım. Yəni, ikisi də rəhmətə gedib, başqa tanımaq. Bəs lotlara münasibətiniz necədir? Münasibətim bəlkə də ola bilsin ki, onlar, necə deyim, bu işlərlə yaxşı işlər də eləyə bilərlər. Məsəl üçün, qazandıqları pullarla bir sıra yaxşılıqlar eləyə bilərlər. Amma məncə, yəni, düzgün deyil. Valla, lotu kimi edilir? Mən belə şey mənasız bilirəm. Nasıl lotlara tanıyırsınız? Bizim Yasamalda qalırım, qonşumuz da qolumuz da bu zaman şey. Bu ailəmə bu sələdə maraqı qoxdur. Dəyərsiz bilirəm, boş bir şey. Lotu, düz yaşayanlara. Hansı lotları tanıyırsınız? Bunlar lotu tanımıram. Yani düz danışan, düz yaşayan deyəndə ki, Allah insana ruhu necə vermişdi? Ağ vərək kimi vermişdi də. O cürünə də Allaha ruhu qaytaranlar lotu deyirəm mən. Belə başqa lotu tanımıram. Mənim üçün lotu Allah üçün, Allah yolunda düz yaşayanlardır. Kir lotu tanımıram. Heç bir tanımıram. Alaqam yox, tanımıram. Maraqlanmıram belə şeylərdə. Lotu? Lotu mənim kimi sənin qabağında duran oğlanlara. Hansı lotları tanıyırsınız? Ümumiyyətlə, lotu deyəndə sən nəyi nəzərdə tutsan dostum? Lotu mən, nədir bu? Mən sual verirəm ki, lotu kimlərə deyir? Sən bilirsən mi lotu sözü nədir? Lotu keçmişdə olub, o nə bilim, insanları soyublar, qabağını kəsiblər, ya nə bilim, nəsə də belə bir şeylər. İndi bu müasir dünyada siz bu lotu sözünü, nə bilim olur? Sən mənə sual verirsən, mən bilmirəm, sən o sualın məzmununu bilirsən yoxsa yox. O lotu elə səncə nədir? Nə deyən sözdür o? Lotu oğlan da ailəsini baxan, pul qazanan, heç kəsin aqarodunu daş atmayan, başını sallayıb dövlətin qanunlarına rəayət edən, getsin işini görsün, ağıllı olsun, yaşasın bu dünyada və Allah verən ömrü 5 gün yaşamağa çalışsın. Lotu oğlandır. Çörək qazanan oğlan lotu oğlandır. Bilmiyorum onu. Hansı lotları tanıyırsınız? Tanımırsınız oğlan. Tanımırsınız? Lotu yaxşı insandır öyrə olubdur. Lotu da elə adama ehtibarı ola bilməz elə adam. Elə adam düzgün ola bilməz. Elə adamdan biraz uzaq gəzmək lazımdır. Hansı lotları tanıyırsınız? O qədər lotu var ki, indi bu saat Bakıda oldu lotuyla. Valla oğlum, bir dənə iki dənə deyil ki. İnsan gələ düz olsun, dürüst olsun, təmiz olsun. Gələ bir-birinə kömək eləyən olsun, ona gələ arxalarına sal. Mən məsəl üçün elə bir düz adama, mənim qohumum da olmasa, bir kəsim də olmasa, mən ona çox arxalanarım ki, öz qohumuma, düz doğum. İnsan düzgün olmalıdır, dürüst olmalıdır. İnsan, mən də yaşlı adamım, o dünyasını da düşünməlidir ki, sən aparanda nə aparacaqsan özünlə, ancaq yaxşı əməllərdir. Teşəkkür edirəm.
Mən milisiyada işləmişəm Leningraddə. Rotaların sayı Bakıda çoxdur, nəinki orada. Bakıda çıxdın. Ha? Nə? Yetər qala. Yox, yox, o ailə. Elm adamları da münasibət bilməkdə bu məsələyə. Lotları. Hansı lotları tanıyırsınız? Mən ümumiyyətlə maraqlanmıram elə. Yəni Tədəlidə öldürülən lotu bunu tanıyıram. Röşənlə, Lənkəranskaya tanıyıram. Başqa yerdə də maraqlanmıram. Siz qeyd etdiniz ki, lotu lotlulara deyilir. Bəs lotu olmaq üçün nələr lazımdır? Bu barədə bir məlumatınız varmı? Onu lotlular bilər, məlumatım yox. Ha, vallahi elə suallara cavab vermir. Niyə? Deyəm, mənim sahəmdə öyle o iş. Allah hər kəsənin yolunu açıq eləsin. Elə heç biz qarşıq. Allah hər kəsəyə ruzu yetirsin. O da bizim sahəmiz deyilində. Ola hər kəsənin öz qanunu var, qaydası var. Olanın da öz aləmi var. Hər kəsənin Allah öz yolunu açıq eləsin. Hansı lotları tanıyırsınız? Daxtiyarı tanıyıram. Tanıyırsanız dəndə. Sonra qədimdən lotu Cəkulu vardı. Bakıda məşhur idi. Sonra var idi. Ne deyim, Gəncədə də lotu olub, Qarabağlı da olub. Hər birinin adı var. Gəncədə məsəl üçün Gəncə Qumarbaz adlanırdı. Qarabağ Pambıq bəy adlanırdı. Bakıda lotu adlanırdı. No. Sonradakı da müasirlərdən də Dədə Həsan var idi erməni. Həsan adı Azərbaycanlı, adı erməni oldu. Moskvada lotların başçısı idi. Onu da öldürdülər. Sonra Lənkəran bir Lənkəranski var idi. Röşən Lənkəranski. Sonra bir də Səlih var idi. Lotu qulu deyirlər. Nə bilir bunlar da. Ümumiyyətlə, o məzmunda danışmaq istəmirəm. Ona o suala cavab vermək istəmirəm.